Kanala hoş gelmişsiniz. Maraqlı videolardan ve yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. Videonun aşağısında öz fikirlerinizi bildirmeyi de unutmayın. İndi ise videoya geçeyim. 15 may tarixində saat 16:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin xidməti ərazisində Yardımlı rayonun Gendərək kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması aşkar olunub. Bu barədə Oxu Azad Dövlət Sərhəd Xidməti mətbuat xidmətinə məlumat verilib. Bildirilib ki, sərhəd pozucuları sərhəd naryadının dayan əmrinə tabi olmayıb, sərhəd naryadına qarşı olduğu silahdan ateş açıb, əllərindəki yükü ataraq hadisə yerindən qaçmağa cəhd ediblər. Sərhəd pozucularının açdıqları ateş nəticəsində baş leytinant Eyvazov Samir Elmaroğlu və kiçik gizir Alimov Fərid Elçinoğlu yaralanıblar. Hərbi qulluqçular dərhal tibb müəssisəsinə təxliyə olunsalar da həyatlarını xilas etmək mümkün olmayıb. Hadisə yerində təxminən 10 narkotik vasitəyə bənzər maddələr aşkarlanıb. Hadisənin baş verdiyi ərazi qapadılıb və havadan nəzarət məqsədi ilə sərhəd aviasiyası tətbiq olunub. Sərhəd pozucularının axtarışı üzrə keçirilmiş əməliyyat qoşun tədbirləri nəticəsində sərhəd pozucularından biri saxlanılıb, digərlərinin axtarışı davam etdirilir. İran İslam Respublikası vətəndaşı olan sərhəd pozucusunun şəxsiyyətinin müəyyən edilməsi üzrə tədbirlər görülür. Dövlət Sərhəd Xidməti Rəisinin tapşırığına əsasən, DSX Rəisinin müavini sərhəd qoşunlarının komandanı general-leytinant Araz Məmmədovun başçılığı ilə bir qrup zabit hadisə yerinə ezam olunub. Hadisə barədə aidiyyatı hüquq mühafizə orqanlarına və İran tərəfinə məlumat verilib.